Bir insanın PTT prezidenti işləmək Azərbaycan futbolu adına ləkədir. Azərbaycan klub prezidentlərinin adına ləkədir. Özü görür kimin adına? Şəxsin, Heydər Əliyevin şəxsi nəzarəti altında olan iş. Bu hələ belə iş olmayıb. Özü bu kütləvi şəkildə bu polislərin evə daxil olması olub. 10 nəfər, 14 nəfər olurlar. Bu təkrami müsahib olmayıb. Kollektiv şəkildə olub bu. Baxın, polis. Sıralı bir insan yox, polis. Hansı ki biz həmən ki polisə biz arxamız çevirməliyik. Ki polis, bizim şərəfli polisimiz bizi qoruyur. Azərbaycan Musa neyini yiyib? Şərəfli polis adına iştirak edib, cəmatın evindən silahlı baskın edib. Bak, budur Azərbaycan futbolunun bir baxçılığı. Və Mehriman xanım Əliyeva və İlham Əliyev bunu mütləq bilməlidir. Və fevral ayının 5-də bazardın qıda maksimuma çatdıracaq olaraq. O bilsin ki, necə olur bu insan gedir, evə baskın edib, 4 il türmədə yatır, 4 il. Məhkəmənin qərarına, Babək Güllü bir dənə telefon danışığa görə 4 il qərar qalmalıdır. Hansı ki Babək Güllü FIFA referisi ola ola Azərbaycan tarixi yazmış, ilk dəfə olaraq istedadlı qrupuna düşmüş və kateqoriya adlamış bir hakim. Mənim olan hakimlər, baxın, məsələn, kağıt göstərə bilərəm. Güney Çaxırdı, Stavrevdi, hamısı Avropa Liqası, Çempionlar Liqasının qrup mərhələsini eləyən hakimlərdir. Niyə bizim jurnalistlər bunu danışmırlar? Niyə? Elə bununla bağlı sual vermək istəyirəm, Babək müəllim. Necə düşünürsünüz? Sizcə kütləvi informasiya vasitələri həmin mətbuat konfransını lazımlı səviyyədə işıqlandıracaqlarmı? Onların öz işləridir. Mənim işim nədən ibarətdir? Mən öz sözümü prezidentə çatdırmalıyam. Əgərləri mənim sözümü prezidentə çatdırmağa qoymasalar, Türkiyə mətbuatı var. Türkiyə mətbuatına gedib öz sözümü deyəcəm. Mən onun bir zapasını deyəcəklər, bir bayraq kimi saxlamayacağım özüm üçün. Ona görə də həmənki mətbuat dedi ki, niyə siz mətbuat demirsiniz ki, yeganə Azərbaycanlı hakimdir, yeganə insan ki, vuruşub öz şəxsi ədafət ləyaqətinə görə, namusuna görə. Niyə yazmırlar, niyə demirlər? Niyə satılıblar Antalya'ya, niyə satılıblar reklamlara, niyə? Bir nəfə çıxın deyində bu qulev niyə 4 il qıralı qalmalıdır, niyə? Niyə verimizin sualı? Niyə o şərəfsiz orada PTT prezident olmalıdır? Görürsünüzmü? Bu hər şey buradan başlayır. Hamısı yalan danışır, əksər də yalandır. Jurnalistlərin 80% yalan danışır. Ki Azərbaycan futbolunun inkişafını istəyirlər. Yalan söhbətdir. Heç kim istəmir. Bəzi jurnalistlər var, pres konferansı onlar haftava verəcək. Mən sizə deyirəm bunu. Haftavanın birini mən verəcəm. Bizim Fox-a vermişlər, onu haftavanın birini mən verəcəm onlara. Öz adlarla bir-bir. Özü sizin saat vasitəsilə o həmənki jurnalistlərə deyirəm. Əgər mənim adım bir də rüşvət xorda hallansa, mən o adamı məhkəməyə verməyəcəm. Mən o adamı çıxıb təhqir edəcəm. Çox pis təhqir edəcəm ha. Mənim əlimdə kağızım var. Apeləs komitəsinin qərarı var. Telefon danışan cavab verdiyinə görə. Mənim adımı hansı bir jurnalist axırıca və xəbərdarlıq edirəm. Mən xəbərdarlıq zat deyiləm ki, mənim şərəflə ləyəqədim 800 manat olsun. Mən yenə deyirəm, hansı bir jurnalist mənim çıxıbsa ki, Babək Güllü rüşvət xorda adı hallanır, o jurnalisti mən çox pis təhqir edəcəm. Bu bir mənə aşkırsa deyirəm. Kimlə nasıl olmayaraq? Kimlə nasıl olmayaraq? Ona görə ki, biraz ifadələrində ehtiyatlı olsunlar. Mən məhkəmə zədə işim yoxdur. Mən xaqani də geçsin, Ramin geçsin məhkəmə edirsin. İndi bir an sual verirəm sizə, şərəf ələqətin qiyməti nə qədərdir? Sual verirəm sizə, var mı qiyməti? Qiyməti yox. Xaqani Məhmədə 800 manatdır. Ramin Musayev verir, onda o 800 manat 5 kəpik. Onun arasında 5 kəpik fərqi var. Artıq olmaz. Deyə sizə son bir sual verirəm. Bəzi məqamlara toxunduz. Bax, bəzənə fərqli olaraq yəni, gerçəkləri qorxmadan deyə bilirsiniz siz. Maraqlıdır, qarşıdakı mətbuat konfransında Babək Güllüyevdən yeni nəsə işləyəcəyimi? Mətbuat konfransında faktlar üzə çıxacaq inşallah və yeni şeylər işləyəcəksiniz, mütləq işləyəcəksiniz. Yəni, həqiqətən də Azərbaycan futbolunun gerçəkliyini görüb. Yəni, gəlin, deyim sizə, pres konfransım nədən ibarətdir? Əsas odur ki, mənim prezidentim mənə işitsin. Mehriban xanım Əliyevə mənə işitsin. Bilirsiniz, gənə deyirəm, Azərbaycan futboluna can vermiş insanlar niyə qırağda gəzməlidirlər? Niyə? Söhbət bundan gedir. Onda Babək Güllüyev, mən gənə də deyirəm, həmənki o jurnalistlərə sözümü tutub deyirəm. Deməli, Babək Güllüyev səsini
Səs danışmasaydı, otursaydı yerində, onda deyirdi ki, Babək Gülü rüşvət oldu. Babək Gülü vuruşur da, öz adı üçün vuruşur da, 4 ildir vuruşur, yeri qazanın 4 ildir vuruşacağım. Niyə bu jurnalistlər bir dəfə çıxıb demir ki, Babək Gülü, düz deyir də bu adamda, hanı fakt, hanı söz, o həmənki rüşvət xor, məni rüşvət xor adlandıran o jurnalist ki var, mən, genədir, mən onun Rami Musayev deyiləm, əl mən onun böyüyü Rami Musayev, onun böyüyü Rami Musayev deyil. Hələ ki, mən hörmət edəm, adını açıqlamıram burada. Onun böyük qanımsa, əgər böyük qanımsa və mən nə istəyirəm deyirəmsə, o sən mənə cəmək heç kimsən. Hələ ki, hörmət edirəm. Gələn səfərə təqdir edəcəm, gənə deyirəmsə. Çox sağ ol. Hər şeyin, üzr istəyirəmsə, hər şeyin ərnazən aşma olmaz. Mən əgər rüşvət xorluqda günahlandırıbsa da mən də 4 günlə vuruşurdum. Niyə öz adımı burada vuruşurdum? Söhbət bundan gelir. Sonra da sizi qəhrəmanlıq edib, məni, məndən müsabiq götürüzü gəlir, çox minnətdarım bildirirəm. Sizin saydı rəhbərliyinə, sizin saydın əməkdaşlarına çox sağ deyirəm ki, həqiqətən də məni dəvət edib, məndən müsabiq aldınız. Oldu Bağışan, çox sağ olun, bir daha 600 lirə bir şeydir. Çox sağ olun. Çox sağ olun. Minnətdarımız. Sağ olun.